Xəbər verdiyimiz kimi, əməkdar artist Aygün Bəylərin ölüm xəbəri yayılıb. Müsavat.com saytı Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Elnur Hidayətoğlu ilə əlaqə saxlayıb. O bildirib ki, Aygün Bəylər Türkiyədə olduğuna görə məsələnin təbiblə bağlılığı yoxdur. Xatırladaq ki, Mədəniyyət Nazirliyinin Media və Kommunikasiya Şöbəsindən Aygün Bəylərin Ankarada süni nəfəs aparatına qoşulduğu vəziyyəti ağır olduğu üçün Bakıya gətiriləcəyi bildirilmişdi.